Züheyr eşidimiz tarixdir. Züheyr. O da karvanı gəlirdi də. Burasını ki bilirsiniz. Hey Allah Allah elirdi ki bir dənə Hüseyn mənə çağırmasın. Bir dənə mənə deyməsin. Bir dənə deməsin ki gəl qoşul bizə. Biraz xeyməsin məsələn İmam Hüseyn kənarda qururdu. Bu da biraz kənarda ki uzaq olsun. Amma bəzi vaxtlar ilahi neymət insanı neynir? Gəlir tapır da. Sən istədin istəmədindir. Xeyr. Mən hədis oxumuşdum ki ruzi iki cürdür. Bəzi ruziləri var qaçırsan arxasıcan. Bəzi ruziləri o qaçır arxanca. Gəlib tapacaq səni. O başqa bir şeydir. Allah onu istəyir. Maraqlı bir şey. Dillərlə oturmuşdu xeyməsində idi. Birdən deyir xəbər gəldi ki Hüseyn səni istəyir. Çox narahat oldu deyir. Başıma gələn gəldi. Çağırdı axır məni. Hələ buraya can belə gedir ha. Ondan sonra xanımı dedi ki, da yaxşıdır. Peyğəmbər balası səni çağırıb get də. Getdi və gəldi. Gələndə üzündə bir sevinc var idi. Dedi xanım, mən daha qoşuldum İmam Hüseynə. Nə baş verdi, nə oldu, onu bilmirəm. Amma bunu bilirəm ki, əhdikum ila səbilir rəşad. Rəşid elədi onu bir anda. Dəyişdi ruhunu. Hüseyin Aleyhisselam belədir. Dəyişdi. Hətta o həddə gəlmişdi ki, Tasua günü bir cümləsi var. İmam Hüseyin dedi, kim getmək istəyir, getsin. Durdu İmam Hüseyin ağan qabağında, dedi, Hüseyin can, əgər bu yolda ölsəm, dirilsəm, bir də ölsəm, yenə dirilsəm, min dəfə bu təkrarlansa, razıyam, tək süzə bitsin olmasın. İmam bunu deyir. Bəsrəyə yazdığı məktub. فَإِنَّ السُنَّ قَدْ اُم۪يتَتْ Peyğəmbər sünnəsi ölüb. Umitət. وَالْبِدْعَ Bidət baş alıb gedib. Yəni dində olmayanlar dinə gəlib. İndi deyəcəm bidət nədir? Bu bir məktubu. Bu bir məktubu. İkinci, Hürrün qoşunu ilə dayandı bir yerdə onlara bir çıxış elədi. Bəni Üməyyənin iç simasını açmağa başladı. Dedi, İnnə haula qəd ləzimu ta'atə şeytan. Bunlar bir vəziyyət yaradıblar ki, onlar həm özləri şeytana itaət edir, həm süzü ora çəkir. Tərəku ta'atə rəhman. Rəhman olan Allahdan uzaq düşüblər. Və əzhərul fəsad. Fəsad açıq, aydın baş alıb gedir. Və ətəlul hudud. İlahi həddlərə Etina olunmur. İlahi hədlər tətil olunub. Həllu həraməllah və hərrəmu həlaləh. Allahın halalı haram, haramı halal olub. Təhlil eləmək istəmirdiniz. Yəni o dönəmi açdı da bu kişən. İki dənə çıxış. O dönəmi açır ki, vəziyyət bu imiş sən demə. Bunu sağ gələ günlərlə gəyib kitablar oxuyursunuz. Bu kəlmələrlə o vəziyyət açılır. İmam Hüseyin ağa deyir bunu. Bir vəziyyət budur, mən elə belə gəlməmişəm ki, bura. Durum budur. Bir az da vəziyyəti, məsələni lap dərinləşdirir İmam Hüseyin ağa. Bir yerdə bir çıxış edir. Bu dəfə öz səhabələrinə çıxış edir. Onlara çıxış edir. Görün nə deyir? Deyir, innət dünya qəd təğəyyərət. Dünya necə dəyişilib? İnnət dünya qəd təğəyyərət. Dünya necə deyişilib? Elə bil, bir neçə il bundan öncə Peyğəmbərin görənlər deyil bunlar. Necə deyişilib dünya? Tənəkkərət. Dünya pis simasını açıb göstərib. Sən demə siması buymuş. Tənəkkərət. Və ədbərə mərufəhə vələm yəbqa minhə illə səbabətun kəsəbabətil inai. Pis nədir bu cümlə? Fəziləti bənzədir suya. Deyir, bir kasadır, kasa dolub suyla. Yəni, kasanın içi fəzilətindən dolub. Deyir, elə bir vəziyyət yaranıb ki, kasada da su qalmayıb. İçində bir-iki qətrə qalıb. Yəni, fəzilətdən bir-iki qətrə qalıb. Sözün tərcüməsi bu idi. Yəni, bütün fəzilətlər ümməti tərk edib gedib, bir-iki qətirə qalıb. Bir-iki qətirə də getsə, heç nə qalmayacaq. Ona görə dedi, əgər
Yezid gəlsə İslam'a fatih. Bir iki qətirə də gəldi. Əla tərəvuna sahabələrinə deyir. İləl haqqı la yu'məlu bih. Görmürsünüz, haqqı əməl olunmur. Və iləl batili la yutanaha ənh. Batildən çəkinilmir. Sahabələrim, dünyanın halı çox pisdir. Əzizlərim, İmam Hüseyin deyir də, din sanki can üstündədir. Qana ehtiyacı var. Hər qan da onu dirildə bilməz. Gəlik Hüseyin qana verilsin ona. Vəziyyət budur. Peyğəmbər sünnəsi aradan gedir. Bidət baş alır gedir. Ən böyük bidət bilirsiniz nə idi? Bunlar bir vəziyyətə düşmüşdülər ki, Bənu Məyyənin sözü Allahın sözü kimi bilinirdi. Yəni, Muaviyyə sözü yəni Allah sözü deyir. Bax, bu nöqtə məsələdir. Yəni, bunu düzgün başa düşün. Yəni, vəziyyət belə yerə gəlib çatmışdı ki, Məyyə bir söz deyəndə Bənu Məyyə. Dedilər, Allah deyib, demə eləməliyik. Muaviyyə dedi, cümə namazı üçüncü gün qılacaq. Dedilər, oğlu da sən, deyirsən, Allah deyir bunu. Cümə namazı üçüncü gün qıladılar. Muaviyyə dedi, Peyğəmbər belə deyirdi. Oxumuşam, bunları dəqiq deyirəm sizə. Peyğəmbər belə deyirdi, mən deyirəm, belə deyil. Dedilər, hə, onu sən düzdürsən, Allah deyən deyirsən. Bir həddə gətirib çatdırırdı özünü ki, Peyğəmbərdən də üstündür mənə sözüm. Tarixi araşdırın. Dedilər, məsələn, qızıl qabda, məsələn, su içmək olmaz da. Dedi, kim deyib, deyib Peyğəmbər. Deyib, yox, deyib, deyib də. Mən belə deyirəm. Onunla işim yoxdur. Dərd budur ki, bu tərəf elə bilirdi ki, Allah sözüdür. Bu vəziyyət bu həddə gəlib çatıb. O söz deyəndə qaça-qaça qeyb eləyirdilər. Həzrəti Əli ilə Sılam haqqında mən bir yazı çıxmışdı qabağıma. Hirslənib də daha axır vaxtlarıdır. Özünün yanında olanların əlindən hirslənib. Deyir ki, indi baxın görün Muaviyyə üçün nə deyir, özü üçün nə deyir ağa. Deyir ki, əmma vəlləzi nəfsi biyədiyi, and olsun canım əlində olan Əli ilə Sılam deyir. And olsun canım əlimdə olana. Bu qövüm Muaviyyə sizə qalib gələcək. Amma buna görə qalib gəlməyəcək. Siz batilsiz o haqdır. Yox, bu deyil məsələ. Siz haqsız. Məsələ bundan ibarətdir ki, onlar Bənu Məyyə Muaviyyənin batil göstərişinə qaçaraq gedir. Siz mənim haqq göstərişimə ləng tərpənirsiniz. Məsələ budur. Onlar o batilə qaça-qaça gedirlər. Siz haqqa ləng gəlirsiniz. Və ləqət əsbəhətil uməmu təxafu zulmə ruatiha. Mənim vəziyyətim bir necədir? Adətən ümmətlər öz rəhbərlərin zülümlərindən qorxub. Məni isə mənim tabeliyimdə olan rəyyətdən qorxuram. Zülmündən qorxuram. Vəziyyətə bax. Gör, hansı həddə gəlib çatıb. Sizi döyüşə səsləyirəm, hərəkət eləmirsiniz. Xəbərdar eləyirəm, eşitmirsiniz. Gizlin çağırıram, aşkar çağırıram, gəlmirsiniz. Öyüd nəsiyyət eləyirəm, qəbul eləmirsiniz. Yanımdasınız, amma yox kimi bir şeysiniz. Nökər olduğunuz halda özünüzü ağa kimi aparırsınız. Nəhçül bəlağadır da bu sözlər. Sizə necə danışım mən? Sizə hikmətlərdən danışıram, qaçırsınız. Sizə bəzi hikmətlər deyirəm, nəsihətlər eləyirəm, qulaq asırsınız, geyirsiniz, oturursunuz sonra bir yerdə, özünüz bir-birinizi aldadırsınız. O, əyilmiş yaya bənzirsiniz, səhər düzəldirəm, axşam əyilirsiniz. Vəziyyətiniz budur. Sizin əmiriniz, mən, Allaha itaat edirəm. Siz ona üsyan edirsiniz. Amma Şamlıların əmiri olan Muaviyyə Allaha üsyan edir. Onlar isə ona itaat edir. Mən Allaha itaat edirəm. Siz mənə üsyan edirsiniz. O Allaha üsyan edir. Ona itaat edirlər. Vəziyyətə bax. Yəni, üsyana da itaat edirlər. Ey küfəllər! Qulağınız olduğu halda
karsız. Danışa bildiyiniz şekilde lalsız. Gözleriniz var ama körsüz. Heç nə. Vəziyyət bu. Ona göre İmam Əl-Əslam da rahat idi. Bir tane söz demişdi. Deyirdi ki, Sətərifunəni bədə xuluvvi məkanı. Mən öləndən sonra qədrim biləcəksiniz. Mənim yerim boşalandan sonra, aradan gedəndən sonra qədrim biləcəksiniz. Siz hələ məni tanımırsınız. Elə arzu edəcəksiniz məni ki, heç olmasa deyəcəksiniz ki, aramızda 5-10 dəqiqədə olsun, olsun. Amma onda gecə olacaq. Onda biləcəksiniz nə var, nə yox. İmam nə deyir orada? Əl-Əslam deyir ki, Muaviyyə bir söz deyəndə qaça-qaça gəlirlər. Niyə qaçırlar? Deyirlər, çünki Allah sözüdür. Mən amma sizi çağıram, gəlmirsiniz, gəlmirsiniz. O dönemin vəziyyəti. Hər şey hardan başladı? Qədir Xum məsələsindən. Çox təəssüf. Əgər Qədir Xumda ümmət Allah vəlisinin yanında qalsaydı, belə olmaz, gedişat hansı istiqamətlərə getdi. Əllamə Əminiyə deyirlər ki, bu qədər niyə Aşuranı belə yas tutursuz hər il? 10 günlük, 10 günlük, 10 günlük. Bu qədər yas olar. Əllamə Əmini deyir ki, biz Qədir Xumda Qədir Xumun haqqını vermədik. Təhrif eləməyə çalışdılar. Dedilər orada ki, Peyğəmbər dedi, mən kuntu mövla fəhazı əliyyum mövla, mən kimin mövlasıyam, əli də onun mövlasıdır. Bunun mənası budur ki, Peyğəmbər deyirdi, mən kimin dostuyam, elə əli də onun dostudur. Təhrif elədilər. Axı orada onu demir. Deyir, mən kimin vəlisiyəm,